Türkan yaşadıkları qəsəbənin ən gözəl qızı idi. Bütün qəsəbənin oğlanları axşamlar onların yaşadıkları binanın həyətinə toplaşır, qızın bircə dəfə pəncərədən görünməsini həsrətlə gözləyirdilər. Lakin Türkan öz gözəlliyi ilə yanaşı həm də ağıllı, tərbiyəli, əxlaqlı idi. O, yaxınlıqdakı qəsəbə məktəbində 11-ci sinifdə oxuyurdu. Dərsdən çıxan kimi başını aşağı salıb düz evə gəlirdi. Bir gün Türkanın yağ pizza bodunda işləyən atası evə sevinclə gəlir. O arvadına deyir: "Qardaşım bayaq zəng elədi, bizə gəlmək istəyir." Bu cür videoların davamı üçün videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın. "Nəsə vacib işi var. Gəlsə utanma. Borcumuzun çox olduğunu dey." Bəlkə kömək elədi. Türkanın anası Mahəzər ərinin fikri ilə razılaşır. Sabahsı Mahəzərin qardaşı, Türkanın dayısı Əlif onlara əli dolu gəlir. Hamının payı yerli yerində. Üstəlik bir dəstədə rus pulu. Türkanın atası yeyib içməyin şirin yerində arvadına göz qaş eləyir. Mahəzər üzünü qardaşına tutur. Qardaş, borcumuz yaman çoxdur. İmkanın varsa, Əlif bacısının sözünü kəsib deyir. Əşi, boz nədir? Mən əsas bir məsələni danışmağa gəldim. Rüstəm adlı bir iş yoldaşım var Rusiyada. Daha doğrusu, mağazində şərkimdi. Canlara dəyən oğlandı. Türkanın şəklini görüb ailəliklə bəyəniblər. Ata-anası da bu qəsəbədəndir. Şossenin qırağındakı ikinci binada qalırlar. Təqaidçi adamlardır. Elə Türkan kimi gözəl, ağıllı bir qız axtarırlar ki, qulaq xeyanları olsun. Mən dayı kimi hərisini vermişəm. İndi gərək nişanı hazırlayaq. Uzağı 1 həftəyə də Rüstəm Azərbaycanə gələsidir. Toyu da onda edərik. Mahzər təəccüblü halda qardaşına Türkanın yaxşı oxuduğunu, ali təhsil almaq istədiyini desə də, əri onun sözünü kəsir. Ata qayını ilə razılaşır. Qalır təkcə nigah mərasimi. Axı Türkan hələ 17 yaşındadır. Əlif ona da çare tapır. Nigahın toydan 1 il sonra da ola biləcəyini vurğulayır. 2 gün sonra Türkan gəlin evində xidmanı nişan məclisi keçirilir. Rüstəmin qoca anası Türkanı öpür, qucaqlayır. Ona öz qızı kimi baxacağını deyir. Heç kim Türkanın səssiz gözyaşlarına məhəl qoymur. Əlfin dediyi kimi bir həftə keçmədən də restoran danışılır, toy olur. Türkan yalnız toyda Rüstəmin üzünü görür. Məlum olur ki, Rüstəm Əliflə həmyaşıdıdır. Onun 42 yaşı var. Mahəzər qızının dayısı yaşda kişiyə ələ gətməsinə məyus olsa da, əli heç nəyə çatmır. Toy baş tutur. Toyun səhəri Türkan yuxudan oyanır ki, Rüstəm yol çantasını yığır. Qız çəkinə çəkinə ondan hara getdiyini soruşur. Rüstəm özündən razı al da gülə-gülə deyir: "Mən borcumu aldım, qayıdıram Rusiyaya. Ta əlfim mənə borcu qalmadı." Türkan heç nə anlamır, amma Rüstəm qapıdan çıxandan sonra qayınanasından bu sözlərin mənasını soruşur. Qayranası məsələni izah edir. Sən demə Əliflə Rüstəmin həqiqətən Moskvada şərqli dükanları olub, lakin Əlifin kefə xərclədiyi pullar yığılıb üst-üstə. Axırda Rüstəmə küllük miqdarda borclu qalıb. Rüstəm ondan borcun əvəzinə 14 yaşlı qızı Səliməni bir gecəlik istəyib. Əlif də öz qızını qorumaq üçün bacısı qızını qurban verib. Rüstəmin anası bunları söyləyəndən sonra Türkanın başını sığallayıb deyir: "Qadan alım, heç mən də Rüstəmin anası deyiləm. O mənə pul verdi ki, bir neçə günlük onun anası kimi davranım. Elə mən də təkəm. Mənim yanımda qal. Mənə həyan olarsan, sən də ol mənim qızım. Lakin artıq heç bir söz, heç bir təsəlli Türkanı ovundura bilməzdi. Qız əvvəlcə nə edəcəyini bilmir. Evlərindən qaçsınmı, axı hara? Hansı valideynlərinin yanına? Məgər o valideynlər Qızlarının taleyi haqqında narahat oldularmı? Yox, qızlarını 1000-35 manat pulunun müqabilində satdılar. Türkan öz düşdüyü vəziyyətdən çıxış yolu axtarır. Bu an onun üçün həmə günahkar idi. Bu günah onun gözündə böyüyür, böyüyür, dünyanı böyüdürdü. Nəhayət Türkan bənində günahkarı tapır. Bu onun taleyi idi. Yaşadığı cəmiyyət böyüdüyü aləy idi bütün dünya idi. Türkan qərar alır ki, ona heç bir dəyər verilməyən cəmiyyəti də, ailəni də varlığından məhrum eləsin. Həmin günün axşamı qəsəbəni bəd xəbərsiz kəleyir. Türkan artıq həyatda yox idi.